Bərabərsizliyi həll edin. Üstlü bir bərabərsizliyi həll edəcək. Verilib ki, 5 üstündə x üstəyəl 2 böl x, üstəyəl 25 üstündə 1 böl x, kiçik bərabərdir 30'dan. Bərabərsizliyin həllini başlamamışdan qabaq, birinci təyin oblasına görə qeyd edirik ki, tapacağımız həllərdə, köklərdə x 0'dan fərqli olmalıdır. Bunu qeyd edirik. İndi bərabərsizliyin həllini üstlü funksiyanın xasiyyələrinə əsasən həll edəcək. Birinci, bu birinci həddin üstündə olan kəsri, x üstəyəl 2 bölünsün x'ı, 2 kəsirə parçalayaq. Bu olar x böl x 1, üstəyəl 2 bölünsün x'ın cəmidir. Onda yazaq bunun yerinə 5 üstündə 1, üstəyəl 2 bölünsün x, üstəyəl 25-i yazaq 5'in kvadratı, üstündə 1 bölünsün x. Kiçik bərabərdir 30'dan. İndi üstlü funksiyanın xasiyyəsinə görə a üstündə m üstəgəl n, bu a üstündə m vurulsun a üstündə n xasiyyəsinə görə eyn əsasına olan ədədlərin üstü vurulanda üstlər toplanır. Onda bunu yaza bilərik 5 üstündə 1 vurulsun 5 üstündə 2 bölünsün x üstəgəl. Burada isə yenə üstlü funksiyaların xasiyyəsinə görə a üstündə m üstündə n, bu a üstündə m vurulsun n buna bərabərdir. Onda bunu yazaq 5 üstündə 2 vurulsun 1 bölünsün x olar 2 bölünsün x. Kiçik bərabərdir 30'dan. İndi görürük ki bu iki həddin içində 5 üstündə 2 bölü x var. Onda onların qabağındakı əmsallar toplanar. Onlar 6 5 üstündə 2 bölünsün x. Kiçik bərabərdir 30'dan. Hər iki tərəfi 6'ya bölək. 5 üstündə 2 bölünsün x, kiçik bərabər olar 5'dən. Buradan isə üstlü funksiyanın xasiyyəsinə görə əsas olan 5 1'dən böyükdür. 1'dən böyük olduğuna görə onda bu funksiya artan funksiyadır. Belə çıxır ki 2 bölünsün x kiçik olmalıdır, kiçik bərabər olmalıdır 1'dən. Bu bərabərsizliyi həll edirik. 1 keçirdik sol tərəfə. Onda alınar x və ortaq məxrəc gətirək 2 çıxılsın x. Kiçik bərabərdir 0'dan. Bu bərabərsizliyi də intervallar metodunu həll edirik. Deməli 2 çıxılsın x bölünsün x kiçik bərabərdir 0'dan. Sıfırları 1, 2 və 0'dır. Ədəd oxunu qeyd edirik. 0 və 2. 0 daxil deyil. Çünki dedik ki, təyin olasın yeri x 0'dan fərqli olmalıdır. Həm burada, həm də burada. Və 2, 2 isə daxildir. İndi burada intervallar metodunu həll ediriksə bunu, burada x-in qabağında mənfi olduğuna görə ilanvari xəttimizi aşağıdan çəkirik. Aşağıdan yuxarı. Bu hissədə müsbətdir. Bu hissələrdə məsələn mənfi. Bizə lazımı 0-dan kiçik olan intervallar. Onda belə çıxır ki, x daxildir. Mənfi sonsuzluqdan 0-a qədər. 0 daxil deyil və birləşməsi 2, 2 daxildir, 2 müsbət sonsuzluq. Bu olur bərabərsizliyimizin həlli. Deməli, cavab 0, mənfi sonsuzluq 0, 2 müsbət sonsuzluq. Və sonda qeyd edilmə, əgər video xoşunuza gəldisə, kanala abunə olmağı və paylaşmağınızı xahiş edirəm.